أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Ey libasına bürünüp örtünmüş peygamber! Az bir hissəsi istisna olmaqla gecələr namaza dur. Gecənin yarısını yaxud ondan biraz əskil və ona artır. Qur'anı da aramla oxu. Həqiqətən biz sənə ağır bir söz vəhy edəcəyik. Sözsüz ki, gecə qalxmaq çox çətin və Qur'an oxumaq daha münasibdir. Şəhsiz ki, gündüz sənin üçün uzun-uzadı işlər vardır. Rəbbinin adını zikr et və özünü tamamilə ona həsr et. O, məşriqin və məğribin Rəbbidir. Ondan başqa məbud yoxdur. Elə isə onu özünə himayəçi götür. Müşriklərin dediklərinə səbr et və onlardan xoşluqla uzaqlaş. Məni, ayələrimi yalan sayan var dövlət sahibləri ilə tək bıraq və onlara biraz möhlət ver. Həqiqətən bizdə onlar üçün qandallar və cəhənnəm hazırlanmışdır. Boğazda tıxanıb keçməyən yemək və ağrılı-acılı bir əzab da vardır. O gün yer və dağlar titriyəcək, dağlar səpələnən qum təpəsinə dönəcəkdir. Həqiqətən biz Firona elçi göndərdiyimiz kimi sizə də şahidlik edəcək elçi göndərdik. Firon elçiyə asi oldu. Biz də onu şiddətli bir əzabla yaxaladıq. Əgər küfr etsəniz, uşaqların saçlarının ağaracağı gündən necə yaxa qurtaracaqsınız? O gün göy parçalanacaq, Allahın vədi mütləq yerinə yetəcəkdir. Həqiqətən bu bir nəsihətdir. Kim istəsə, Rəbbinə tərəf yönələr. Həqiqətən Rəbbim bilir ki, sən və səninlə olan insanların bir qismi bəzən gecənin üçdə ikisindən az, bəzən yarısını, bəzən də üçdə birini ibadət üçün durursunuz. Gecə və gündüzü Allah ölçüb müəyyənləşdirir. O, sizin bunları hesablamaqda çətinlik çəkəcəyinizi nəzərə alaraq tövbələrinizi qəbul etdi. Elə isə namaz qılarkən Qurandan sizə asan gələni oxuyun. O bilir ki, bəziləriniz xəst olacaq, digərləriniz Allahın mərhəmətindən ruzi əldə etmək məqsədi ilə müxtəlif yerlərə səfərə çıxacaq, bir qisminiz də Allah yolunda vuruşacaqdır. Buna görə namaz qılarkən Qurandan sizə asan olanı oxuyun. Namaz qılın, zəkatınızı ödeyin və Allaha gözəl bir borc verin. Bu dünyada qabaqcadan özünüzə hansı xeyirli əməlləri tədarük etsəniz, Allah yanında onun daha xeyirlisi ilə və daha böyük mükafatla əvəz olunduğunu görəcəksiniz. Elə isə Allahdan sizi əhv etməsini istəyin. Şübhəsiz ki, Allah bağışlayandır, rəhimlidir.